Qubara Oynizir Hakimiyyətinin başçısı Ziyadin Əliyev Qəsrəş kənd inzibati ərazi dairəsi üzrə vətəndaşların səyyar qəbulunu keçirib. Qəbulda səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rayon şöbəsinin rəisi, Qubara Oyn polis şöbəsinin rəis mavini, rayon üzrə hakimiyyəti yanında ictimai şuranın sədri, rayonun bütün idarə, müəssisə və təşkilatlarının rəhbərləri iştirak ediblər. Bizim sularımız köməli buradan bilmiyoruz. Məktəbin elçindədir. Su, quyu suyu yoxsa o vaxt o yuxarıdan çəkilən sular? Ha? Bunlar su suyudur, bax. Çeşmələrin alt hissəsindəki məhəllələr bu asfalt qazılmasını kəsilməlidir. Bulaq suyu var da sağ tərəfdə. Var, var. İndi sola keçməli. Asfalt kəsilməlidir. Bildim də, asfalt kəsmək problem deyil. Hər yanda mən icazə verirəm. Avtomobil yollara getdiyində biz müdarə var. Bunlar burada şöbəsi var. Onlara deyirik, kəsirik. Elin istilər düşən kimi həll edirik. Olur. Sağ olun. Səyyar qəbul zamanı vətəndaşlar tərəfindən qaldırılan məsələlərin həlli məqsədi ilə rayon rəhbəri tərəfindən aidiyyatı şəxslərə yerindəcə lazımi tapşırıqlar verilib. Vilayət Əkbər Elçin Əsəd, Qafqaz TV üçün.